İstifadə etdiyimiz bataryalar təbiət üçün zərərlidir deyirlər. Kimisi bunu tullantı kimi zibilə atır, kimisi də yerə. Əslində bu bataryaların istifadə müddəti bitdikdən sonra nə etməliyik? Bununla bağlı səlahiyyətli qurum da insanlara müraciət edib. Bu bataryaları istifadə etdikdən sonra hara atırsınız? Zibilliyə atıram onu, təbii ki. Belə o evin zibillərini ki yığırıb bir torbaya, onu atırıb ora. Hara oldu? Zibil qutusunu. Mən bir qabım var, ora yığıram hamısını. İstifadə elədiklərimi ayrı, eləmədiklərim təzələr də olur, onlar da ayrı. Həyətdə çala olur, tutaq ki, nəyisə atıram içinə. Alan deməyəm, zibil qabıya atıram. Həmişə zibil atırsınız bunları? Başqa əlac var, yəni. Bataryaların da üstündə qeyd olunur ki, onları istifadə etdikdən sonra zibil atmaq olmaz. Buna görə də marketlərdə belə qutular qoyulub. Yəni, bunların istifadə müddəti başa çatdıqdan sonra həmin bu qutuları atmaq lazımdır. Bilirsiniz ki, marketlərdə bunun çox xüsusi qablar var ki, həmin bu qablar atmaq lazımdır. Yox, rastıma çıxmayıb. Bəlkə də görmüşəm, fikir verməmişəm. Görməmişəm, ah, marketdə ki, deyəsək, orada elə bir qab olsun, yerində elan olsun. Xeyr, mən bunu birinci dəfə eşidirəm. Paytaxt sakinlərinin çoxu bunu ilk dəfə eşitsə də, təbiət üçün zərərli tullantı hesab olunan bataryaların toplanması prosesinə artıq bir ildir ki, başlanılıb. Marketlər, iri ticarət mərkəzləri, bank və şirkətlər müvafiq qutularla təmin olunub. Marifləndirmə işləri gedir, məlumatlar, həm kütləvi informasiya vasitələrində məlumatlar paylaşılır, həm sosial şəbəkə hesablarında məlumatlar paylaşılır. Nazirliyin rəsmi səhifəsində məlumatlar gedib. Yerləşmə hansı yerlərdəki yerləşdirilib həmin qutular, onlar haqqında məlumatlar var. Maraqlı məqamlardan biri təhvil verilən bataryaların sonrakı aqibəti ilə bağlıdır. Proses dolduqca qutular təhvil alınır, boşaldılır, təhlükəli tullantılar MMC-yə utilizasiya üçün təhvil verilir. Bu il ərzində artıq 3 mart ayının belə deyəsə ona yaxınlaşır. 146 kiloqram batarya təhvil alınıb. Proses sadəcə paytaxtda deyil, regionlarda da aparılmağa başlanılıb. İnsanları bu işə cəlb etmək üçün müxtəlif aksiyalarda təşkil olunur. Ağac əkmə mövsümündə batarya gətirən vətəndaşlara qarşılığında tinklər hədiyyə edilir. Lamiyə Xəqani qızı, Emil Rızayev, Südabə Sabir qızı, ARB xəbər.